Azərbaycan ordusunda müddətən artıq xəyəli hər hərbi hər -hər xidmət tərbiyə -hər qulluqçusu kimi xidmət etmək istəyən kursantlara Silahlı Qüvələrin Təlim və Tədris Mərkəzində Mühəndis İstehkan Manqa Komandiri vəzifəsində praktiki dərslər keçirilib. Reportlar verir ki, praktiki dərs zamanı kursantlara ön mövqeyin qarşısında öz mina sayellərimizdən manqa tərkibindən keçidlər açılması mövzusu tədris olunub. Onların praktiki biliyə bacarıqlarını artırması məqsədilə təlimlər keçirilib. Buna əlavə kursantlara mina sayellərindən keçidlər açılması zamanı aşkar olmuş minaların zərərsizləşdirilməsi mövzusu tədris olunub. Təlim-tədris mərkəzinin mühəndis istehkam ixtisası üzrə məllimi Mayor Əlif Bahtoyev bildirib ki, təlimdə əsas məqsəd kursantların bilik və bacarıqlarının artırılmasıdır. Bu gün burada mühəndis İlsteykan manqa kursuna cəlb olunmuş kursantlar manqa tərkibində öz məna saylarımızdan əl üsulu ilə keçidlərin açılması və keçidlərin açılma zamanlaşdırıltdığı mənaların zərafstəştirilməsi mövzusunda praktiki bilik və bacarıqlara yelanırlar.